Mən Musayev Zaur Məhərrəmoğlu, Şəmkir rayonunun Qapanlı kəndindənik. Artıq 3 ildir kənd təsərrüfatı işləri məşğuluq. Gördüyünüz sayda qardal əkmişik. Qardaldan başqa digər dənli bitkilərlə məşğuluq. Qardaldır, arpadır, taxıldır və s. Gördüyünüz bu sayda indi ikinci əkin kimi qardal əkmişik. Qardaldan öncə arpa əkimidir. 13 hektardır burası. Şükür Allah'a yaxşı nəticə aldıq. Hektarına 5 tondan arpa bitkinləri oldu. Arpa bitkinlərdən sonra aqrar texniki qaydalardan sonra biz silosluq üçün qardala etdikdik. Silosun qardalın növü Terex şirkətinin 63-30 sortu qardalıdır. Bu qardalların hardası da boyu gəlir 4 metrə üçün olur. Bu qardalın FAO qrupu 700 qrupuna aiddir. Bunlar hardası da 110 gündə üzü biçim başlanır. Dövlət tərəfindən də hektarına 60 manat subsidiya veriləcək. Devletin köməkdarlığı tərəfindən də bu bizə böyük bir köməkdarlıqdır. Bunun kultivasiya işlərində, bunun dərmanlama proseslərində və s. işlərində. Qardalı bitdikdən sonra silos quyularını doldururuq və qışda yetişən zamandan sonra biz bunları deməli şəxsi heyvanlarlıq təsərrüfatımızda silos kimi heyvanlara veririk. Silos da ki, heyvanlarlıqda südüyü xeyli faiz, 20%, 30% südüyü artırma prosesi olur. Qardalı ümumiyyətlə bir bitkidir ki, çox güclü agrotexniki qulluqlar sevir. Qardalı hal-hazırda kultivasiya işləri gedir. Bu ki, üçüncü kultivasiyamızda gedir. Hər kultivasiya zamanı agrarizing tərəfindən verilən kübrələrdən istifadə edirik. Biz subsidiyalardan aldığımız kübrələrdən istifadə edirik. Hal-hazırda bir dəqiqə azot verilir. Agrotexniki qaydalardan istifadə edilmiş texnikalar, müasir texnikalardır və bunlar bizə imkan verir ki, məhsullarının artırılmasında və işçiliyin daha tez olmasında. Ümid edirik ki, gözlədiyimizdən daha da yaxşı məhsullar əldə edəcəyik. İndi burada hektara biz keçən il almışıq, hektara 40 ton, 50 ton arası silos almışıq. İnşallah bu il gözlədiyimiz məhsulları 60-70 tondan üstün olmalıdır inşallah.